Sabahınız xeyir olsun, xoş gördük hamınızı. Gözəl gündür, gözəl belə həftə sonu. Hamı gözləyir, narsız mən də gözləyirəm, sabah yatacağım. Səhər-səhər doyunca yatacağım, nəhayət ki. Belə, həyat var imiş, saat 6-dan durmayacağım. Sabahınız xeyir olsun, gözəl günlər nəsibiniz olsun. Qarşıdan bayramlar gəlir, hazırlıq, şəkər bura, qoğal, paxlava, bişir, düşür. Mən elə qəşən qoğal bişirmişəm ki, əsri bir gözəldir, bir dadlı, bir ləzzətli, amma şəkər bura pişirməyə vaxtım olmadı, zamanım çatmadı. Çox danışmayacağım, xəbərlərə keçirəm, sonra iki dənə göyçək bir xanımı bura dəvət edəcəm, görəcəksiniz kimlərdir. Deməli, informasiyalarımız belədir. Bakı şəhər Nəsimi rayonu Alı Mustafayev küçəsində yerləşən yol ötürücüsündə aparılacaq təmir işləri ilə əlaqədar olaraq Ziyəb Bünyadov prospektindən 20 yanvar dairəsi istiqamətində avtonəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Aha, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bu barədə məlumat yayıb. Bildirilib ki, söz gedən yol ötürücüsü üzərində hərəkət intensivliyi nəzərə alınaraq məhdudlaşma qeyri-iş günlərində mart ayının 24-ü səhər saat 6-dan 25-i gecə saat 24-ədək tətbiq ediləcək. Qeyd olunan müddət ərzində sürücülər Ziya Bünyadov prospektindən 20 yanvar dairəsi istiqamətində yan yoldan istifadə edərək hərəkətlərinə davam edə bilərlər. Orada nə təmir işləri? Bilmirəm, indi bəlkə də bu 20 yanvarda Tbilisi prospektində Ziya Bünyadov orada elə daimi təmir işləri gedir. Vay, vay, ən çox da o tıxacın olduğu yerdir ya. Ən çox tıxacın, ən dəhşətli bir yoldur. Bax, o həm Ziya Bünyadova gedən yol, həm o Tbilisi prospektinə çıxan yol, o pik vaxtlarda, yəni saatin ən pik vaxtlarında dəhşətdir. İnsanın bütün ömrü, bax, o Tbilisi prospektində, Ziya Bünyadov prospektində gedir, dəhşətdir. Mən özümdən avtomobilə kitabxana yaratmışam. Bu olacaq kitablar, bəkər oluram, otururam orada, kitab oxuyuram. Nəyə inəyim daha, maşını saxla, daha yuxa aparır adamı. Bakıda restoranda dava düşdü, ölən və yaralananlar var. Martın 16-sı saat 03 radələrində paytaxtın Nəsimi rayonunda 1988-ci il təvəllüdlü Cəsarət Vəliyevin kəsici, deşici alətlə öldürülməsi və 1994-cü il təvəllüdlü Cəmal Həsənovın xəsarət alması ilə bağlı polisə məlumat daxil olub. Cinayət əməlini törətməkdə şübhəli bilinən şəxslər müəyyən edilib, onların saxlanılması istiqamətində tədbirlər görülür. Hadisə ilə bağlı Nəsimi rayon prokurorluğu da məlumat yayıb. Qeyd olunub ki, ilkin araşdırma zamanı Cəsarət Vəliyevin tanışı ilə birgə 20 yanvar metro stansiyasının yaxınlığında yerləşən restoranlardan birində yemək yiyərkən musiqi sifariş etməyə görə qonşu masada əyləşən şəxslərlə aralarında yaranan mübahisə zamanı bıçaq xəsarəti alması və həmin xəsarət nəticəsində xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. İndi yəqin ki, araşdırma gedir və s. deyirəm, bu harınlığa baxayım. Bu harınlıq deyir. Musiqi sifariş vermək üstündə adam bir-birini bıçaqlayar. Sən harınlığa bax. Getmirsən restoranda, ye, iç, otur. Sən nə işin? Bir musiqi gör, harınlığa bax. Nə deyəsən? Cəmatın balasını bıçaqla öldür ki, iş bilmişəm. Nə üstündə? Musiqi üstündə. Şair Nazilə Səfərli nəvəsinin dünyaya gəlməsi münasibəti ilə dəvə kəsib. Allah, sən saxla. Nazirə bildirib ki, dəvənin ətini imkansız ailələrə paylayacaq. 350 kiloqramlıq dəvə idi, əti isə 300 kiloqram qaldı, deyə Nazirə bildirib. Yəni, nəyəsə, axır ki, belə verişlərin birində söylüyüb bunu. Dəvə yiyə, dəvə, baxın ona, görüntülərə baxın. Əməkdar artistlər Rafael İskəndər və Coşqun Rəhimov aktyor Fərda Xudaverdiyevin qadın geyimində səhnəyə çıxan sənət adamlarının tənqid etməsinə reaksiya veriblər. Rafael İskəndər bununla bağlı suallara nə deyim, biz bunu səhnədə edirik. Kimlərsə bu haqda danışırlarsa özləri bilərlər. Həyatda normal insanlarıq, bunu səhnədə edirik cavabını verib. Coşqun Rəhimov isə kimsə PR olmaq istəyirsə bu mövzu ilə gündəmə gəlir. Çox cılızlaşıb bu söhbət. Burada nənəni də, babanı da, siyasətçini də biz oynayırıq. Yeni parodiyaçıların yetişmələrini istəyirik. Hərənin öz yolu, yanaşması var. Çalışmaq lazımdır ki, iş təqdim edəndə zövqlü olsun sözlərini deyib. İbrahim Tatlıses Bakıya gələcək. Solo konsert proqramında çıxış etməyə hazırlaşır. Tədbir mayın 20-sində baş tutacaq. Allah bilir, indi qiymətlər neçə olacaq. Biletin qiymətləri. Allah bilir.
Hə, Fatimə Fətəliyeva rəqqası. O gün o qız bizim efirimizdə Fatimə ilə bir yerdə gəlmişdi. Dünən eşidirəm ki, maşın vurub yazığı. Allah kömək olsun. Aytac Bayramzadə Fatimə Fətəliyevanın köməkçisidir. Hazırda vəziyyəti deyir ağırdır. Dünən çəkilişdə idik. Məndən sonra ad gününə getməli idi. Özü də hərarəti var idi. Deyirdi evə tez gedəcəyim. Ad günündən çıxıb evə getmək istəyəndə maşın vurub yolu keçirmiş. Hazırda biz bir saylı şəhər klinik xəstəxanasındadır. Birazdan ambulans gələcək və başqa klinikaya köçürəcəklər. Vəziyyəti ağırdır. Yerindən tərpətmək olmaz. Amma başqa xəstəxanaya köçürülməlidir. Başından zərbə alıb bədənində sınıqlar var. Həkimlər tam dəqiq nəsə deyə bilmir. Amma deyirlər ki, özünə gəlməsə 2 gündən sonra komaya düşə bilər. Fatimə deyib ki, qəzanı törədən şəxslə bağlı, hazırda o da xəstəxanadadır, heç yerə qaçmayıb. Allah özü kömək olsun. Mən doğrudan, yəni bu qəzalar, hər yer kameralar, hər yer diqqət, nəzarət, amma baxın, qəzaların sayı yenə də çoxdur. Yenə də, mən elə hər gün demək olar ki, qəza xəbəri verirəm. Bir buradan deyəcəm, xüsusən bu Prius sürən Prius avtomobilləri ilə bağlı. Valla, mən sadəcə fikrimi deyirəm ki, bu Prius avtomobillərinin sürücüləri hardan gəliblər, hardan yığılıblar, onlar ümumiyyətlə, necə sürürlər, çox təhlükəli sürürlər, ümumiyyətlə, bu Priusların istifadəsinə qadağa qoyulsa, belə çox gözəl olar. O gün inanırsınız, mənim öz qızımla bağlı söyləyim ki, Priusda taksi sifariş verib, elə bir qəza törədib ki, Allah saxlayıb. Yəni, arxadan avtobus gəlib toxunu, Prius, nə bilim, gedib digər zəncirvari belə yaxşı ki, salamatçılıq olub, Allaha şükür. İndi deyirəm ki, taksi sifariş verəndə çalış ki, Prius olmasın. Ümumiyyətlə, bu son vaxtlar Prius avtomobilləri çox-çox təhlükəli sürürlər. İndi bilmirəm bu qəzanı törədən hansı markalı maşındır. Yəni, söhbət avtomobilin markasından getmir, söhbət o avtomobili sürən kəslərdən gedir ki, onlar çox qəza şəraiti yaradırlar yollarda. Buna istəyərdik ki, buradan dövlət yol polis əməkdaşlarına da səslənirəm ki, yəni, çox diqqətli, çox, yəni, dəqiq, belə deyim ki, nəzarət eləsinlər bu Prius markalı avtomobillərin sürücülərini. Hə, belə, qonaqlarımızı dəvət eləyəcəm. Allah köməyi olsun, Fatimənin köməkçisinin də. Qonaqlarımız əla idmançılardır. Kirəşirəm ki, bayram günləri, ye, iç, kökər. Hərdə mən də zalda belə selfi paylaşıram. Görmüşsünüz də məni səhər saat 6-da durdum, idmana getdim, idmandan çıxdım, gəldim. Və indi də baxın, zalda məşq eləyirəm. O deyir, o, ləhli, ləhli, ah, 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 idman eləyirəm, ölürəm. Amma mənim bir qəşən 2 dənə trenerim var. Əvvəl aylı ilə başladıq, sonra keçdiyi fidana. Öldürür məni, deyirəm, yox da, halım yoxdur, gücüm çatmır, eləyəcəksən, canın da çıxacaq, daha nə deyim, orada müəllim fidandır. Aylı Ağayeva Fidan Kərimova, gəlin əzizlərim, gəlin, Aylı və Fidan. Gəlin, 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 xoş gəlmişsiniz, xoş gördük, mikrofonlarımız burada var, qoy mikrofonlar, necəsiz? Aha. Başlayacam, indi mən burada idman eləməyə. Baxın, açırsız görəcəksiniz. İndi mən özüm uzanacam bura. Aylı, necəsiniz? Çox sağ olun, necəsiniz? Yaxşı, ya, birdən qoy sənə də. Deyirəm ki, bu bayram günləri sizin... Gəl bura, gəlin, gəlin, yaxın gəlin. Hə, bunu da biraz çəkəyə bu tərəfə istəyirsən, Fidan. Biraz bunu çək ortaya, qoy tamaşaçılar yaxşı görsünlər. Siz necə eləyirsiniz, belə figura alınır sizdə? Biz həftədə 3 dəfə, 4 dəfə məşqimizi davamlı olaraq edirik. 3 dəfə, hə, mən 3 dəfə, 4 dəfə çətindir də. Vaxt yoxdur axı. Sizin işiniz, gücünüz elə zaldadır. Bayın, deyəcə mənə dedilər ki, sizin figura maşallah, hamısından yaxşıdır. Hə, 3 dəfə məşq eləmək lazımdır, Aylı. Ən az, mən sizə demişdim, deyəməsəsə. Hə, mən gələ bilmirəm, amma bir dəfə ilə xeyri yoxdur, bir dəfə də nəsə ortaya çıxmayacaq. Təbii ki, heç yoxdan o da yaxşıdır, ancaq heç olmasa ki... Fidan mənə elə bu proqram verir ki, elə o bir dəfədə də belə başa düşürəm ki, mən yığılacam, deməli, belə forma, eləyər yaxşı çəkməni, necə görsənirəm. Fidan, həftədə bir dəfə nə eləmək lazımdır ki, o şəkər bura qoğal, bozbaş, kiftə, kebab, çıxırtma, ərisin, geçsin, selülit əmələ gəlməsin. Məşqə gəlmək lazımdır. Mənim o qədər suallarım var ki, bilirsən nə soruşacaqdır. Bax, bu qızlar gel, botoks filan eləyirlər, Aylı. Deyirlər ki, onlar idman eləyəndə o əriyir, gedir, üzdən axır gedir. Metabolizma daha sürətli tənzimlərinə görə
təbii ki, o geller normalde tutaq ki 6 ay kalırsa, misal botoksu deyelim, 6 ay kalırsa, məşq eləyən birisinde 4 ay, 3 ay yarım elə civarında. Eləmi, dünyanın kalır. Pulunu xərcləyirlər ona kızda, sonra da əridi, axdı, əridi, getdi. Ayda, sən otur, Fidan, bizə elə bir hərəkət göstərirsən ki, səhər durdum, bak, mən, baxdım yoxdur da, gündə gəlim sənin yanına. Səhər durdum, duran kimi, mən hansı hərəkəti tez bazar eləyim ki, figurayım gözəl qalsın, buyur. Birinci olarak pres hareketler, isimlə olarak pres hareketler. İsimlə hareketi vacib. Qoy Fidan göstersin, biz de izah veririk de. Operatorlar, hamısı maşallah, gözleri işıqlanıb. Baxın, bax deməli, haradan başlayırım. Bu ne hareketidir biraz? Birinci stop deyək, kranç hareketidir. Yarımçıq olarak kalkırıq, tam kalkmaq, belində problem olanlar, protruziyası olanlar və yaxud da osteoxondrozu olanlar. Daha çox kısa olarak yarımçıq qalxıb pres hareketlerinden başlayabilirler. Bu axıra qədər qalxmaq olmaz. Aha, bu birinci level'dir onun, yəni birinci səviyyəsidir. Aha. Bundan sonra sit-up'ı daha dərin tam qalxa bilər. Eğer bu presdir, artıq... qarını əritmək üçün. Bəli, bəli. Neçə dəfə eləmək lazımdır? 3 yanaşma, 15 təkrarla. Normalde pres hareketleri, abs hareketleri qarını əritmir. Əritmir qarını. Sadece olarak əzillərimizi orada inkişaf elətdirir. Biz o qarını əridirik kardiyo məşqləriyle, ən asası dieta ile ve məşqdə davamiyyat göstermeyle. Baxın, adamlar var ki, yani idmana gəlirlər, ama yeməklərindən də qalmırlar. Her şeyi böyle çörək də yiyirlər, şirniyyat da yiyirlər. Yani bunun bir təsiri yoxdur, belə başa düşürəm ki. Yo, əlbəttə ki var. Məsələn, girən kalori var, çıxan kalori var. Siz normalde aktiv həyat sürürsünüzsə, əlbəttə ki, girən kalori, o çıxan kaloridən biraz daha az oldu. Aha. Ona göre artık orada balans yaranır. Necə deyirlər, biz artık əlavə olarak efor sərf eləyirik deyə arıqlamağa başlayırıq və yaxud da formaya düşməyə başlayırıq. Bədənimizin yağ faizi düşür. Ama belə deyək də, normalde ama məşqə gələnlər, əksəriyyəti çektikleri əziyyətə görə heyfsiləri gəlməsin deyə. Az yemək onlar, lazımdır. Biraz düzəldilər. En azından, misal üçün, həftədə bir dəfə ciddi deyək, ciddi eləyirlər. Kafedə restoranlardan qadınları yığışdırmaq mümkün deyil ki, axşam üst-üstə deyə doludur. Ay, baba, bu yediklerimizi hara? Səhər idmana gedirlər, əridirlər. Özlərini iş tapıblar, yaxşıyı. Axşam buradan yiyirlər, səhərdə ləhliyə. Görürəm, sizdə zala gələnləri, indi mən də gedirəm də zala da. Deyirəm, buna bax. Bu böyle bədən, purt, bu piylər, yağlar, onu neçə ilə əritmək olar? Kompleks eləmir. Kompleksiz insanlar var. Sırf bunu sağlamlıq üçün eləyənlər var. Məşqə gəlirlər, sırf sağlamlıq üçün eləyirlər. Yəni, figura üçün eləmirlər. Sağlamlıq üçün eləyirlər. Ümumiyyətlə, figuranı neçə yaşdan sonra yığmaq lazımdır? Onun bir yaşı yoxdur. Yaşı yoxdur. Yox, indi 50 yaşına qədər bu adam yazıq figurasız gəlib, bel düz, qarın... Qabaqda, sinə yox, o yox. İndi təbii, 50 yaşdan sonra nə düzəldəcək? Onu formaya salmaq biraz daha çətin olur. Yaş artdıqca çətinləşir təbii ki. Ama o demək deyil ki, bu eləyə bilməz. Bir də maraqlı 60... bir şeylər göstər, baxıq görək. Bəs 50 yaşından... yaşdan sonra neynəmək olar ki, sənin kim olsun? Heç nə, neynəmək olar. Heç nə. Taliyyindən barışmaq olar ancaq. Leg rice-lar göstərsin. Təzə başlayanlar üçün leg rice-i half işləyə bilər, yarımçıq. 3 yanaşma, 15 təkrarlan. Bunun daha çətin versiyası var. Ceyranı krupnu, krupnu, ceyranı krupnu göstərin. Ceyran. Bunun daha çətin versiyası ayaqları düz şəkildə qaldırıb, 90 dərəcə qaldırıb, yerə dəymədən salmaqdır. Aha. Sonra qayçı dediyimiz hərəkət var, yerə yaxın. Bunları mən də eləyirəm, hə? Bu, bəli. Bu nəyə xeyirdir, bu hansı əzələ üçündür? Aşağı, göbəkdən aşağı hissə, qarın hissəni işlədir. Əzələni yığır, bəlkidir. Aylı, belə bir fikir də var, bu əla. Belə bir fikir də var ki, deməli, idmanı buraxan kimi kökəlmə başlayır, bədən sallanır. Xeyr, xeyr, elə bir şey yoxdur. Elə bir şey o sırf idmanla bağlı deyil. Ümumiyyətlə, istənilən insan öz profesiyasını buraxanda yadından çıxartmağa başlayır normal olaraq. Bədənin də, əzələnin də profesiyası o fitnessdir. O artıq onu öyrəşir, onu iş alına gətirir. Biz onu buraxırıq müəyyən müddətdən sonra, belə deyilir, 3 ay, 4 aydan sonra əzələr başlayır artıq yavaş-yavaş öz sərtliyini, nə yığmışıqsa, onu əzələ yığmışıqsa onu başlayır itirməyə, normal olaraq. Aha. Normal yəni bu, o bərklik ömrü boyu qala bilməz. O bərklik biz, misal üçün, o 5 kilo ilə və yaxud da o bəndlə, rezinlə sağlayırıq, belə deyək. Və o birdən-birə 5 kilonu bədəndən ayırırıq, kəsirik, onun işini əlindən alırıq. Neçə müddətə başlayır boşalmalar? O individual olaraq dəyişilir. Elə insan var ki, bir ay formaya yığır, çox gözəl, qəşəng figura yığır. Onda daha geç
itir. Ama elə insan var ki, 2-3 aydır məşqə gəlir, əziyyət çəkir, çox əziyyətlə əzələ yığır. Ona görə onun o yığdığı o balaca bir şey də çox tez bir müddətdə onu tərk edir. İdmanı sadik... neçə yaşa qədər etmək olar? Heç bir yaşı yoxdur onun. Yox, ağırlıq məsələsi var ki, 60-65 yaşında deyək, lap 70 yaşlarda da ağırlığı... Təbii ki, o tənzimlənir. Bu, yəni, icazə var, məsələn, bəlkə birinin problemi var, ürəyində problem var. Problemsiz, ümumiyyətlə belə deyək, indi elə bir zamana deyək ki, problemsiz gələn tələbə yoxdur. Birinin skalyozu var, birinin qolunda ağrısı var, birinin dizində diz qapağı, miski yırtığı var. Hərədə bir cür bir şey. Çünki çox baxımsızdırlar. Yəni 70 yaşında da belə elə ağırlıqları o ştanga deyirik də onların altına. Daha çox belə deyək, əvvəldən məşğul olubsa, misal atıram, mənim anam 25 ildə artıq idmanla məşğuldur və o istədiyi vaxt rahatlıqla ağırlıq məşqlərinə girə bilir. Çünki bədən o qədər öyrəşib və davamlı olaraq eləyir ki. Bu ağırlığın bir zərəri, fəsadı yoxdur bu? Belə, deyək ki, onurğaya, sabah yırtıqların əmələ gəlməsi filan, bunlara bir ziyan olmaz ki? Yırtıq ağırlıqsız düzgün texnika ilə edilmədikdə belə yarana bilər. Misal, atıram evdə. Evdə o qədər belini zədəliyib yanıma gələn tələbələrim var ki, bu sırf ağırlıqla bağlı deyil, texnika düz olmalıdır. Misal üçün, fidan sizə zalda öyrədirir, misal üçün, belinizi belə saxlayın, qolunuzu. Bunlar hamısı texnika ilə bağlıdır. Yəni, burada ağırlıq olmasa və yaxud da bir kilo olsa belə, yəni o demək deyil ki, siz əziyyət çəkə bilərsiniz və yaxud da travma ala bilərsiniz. Texnikanız düzsə, heç bir problem yoxdur. Əsas düzgün texnikanı. Bəli, bəli. Göstərək texnikanı, sən yəni mütəxəssissən, professional trenersən. Skalyoz üçün bir neçə texnika, yəni o göstərək ki, necə eləmək lazımdır skalyoz üçün. Çünki bizə zəyinlərin çox skalyozla bağlı gələr. Skalyoza nələr olar, nələr olmaz. Nələr olar, olmaz, hə. Yəni, belə məsələn, heç bir ağırlıqsız falansız, məsələn, nəyə göstərmək olar? Ağırlıqsız birinci elədiyimiz hərəkətlər yarımçıq uzan. Pres hərəkətlərindən half stop olar, bunu eləmək olar. Amma tam qalxdığımız olmaz. Tam qalxdığımız olmaz. Misal, bayaq elədiyimiz əlləri yan hissəmizə qoyurduq, ayaqları düz 90 dərəcə açırdıq. Bunu eləmək olmaz. Bu olmaz, bu belə ziyandır. Belə, hə, belində problemi olanlar bunu eləməsin. Bunun daha asan versiyası dizi yığıb, dabanı yerə qədər salmaq, yerə qoyub qaldırmaqdır. Dizi yığaraq ki, belə çox yük salmayaq. Ayla, bunun kursunu keçirsiniz, yoxsa bunların, kim öyrədir bunları? Bunların, misal üçün, mən Fitness Akademi'də öyrənmişəm. Türkiyədən gəlib, dünya sertifikalı, NCSF sertifikalı bir akademidir. Yəni, bunların hamısını öyrədirlər ki, filan xəstəlikdə bu olar, filan xəstəlikdə bu olmaz. Bunları mükəmmər, çünki bugün qeyri-profesionallar da çoxdur ya. Bu pullu fitness, pullu deməkdə, bu bahalı fitness salonlarında, bahalı fitness. Gəl, əyləş qızım, indi birazdan yenə reklamlardan sonra ayaq məşqləri də göstərəcəm. Bəzi hərəkətləri də göstərərsiniz. Bahalı bu fitness mərkəzlərində mən özüm görmüşəm. Baxırsan ki, bunun savadı yoxdur. Hiss edirsən ki, nə isə düz demir. Özündən deyir və yaxud da sadəcə məşq eləyir, məşqə başlayıb, öz forması var və gəlir trener işləyir. Yox, bir məsələ də var. Məsələn, bu İnstagramda bugün çox yayılıb da fitness. Reklamlarımıza bir dəqiqə qalıb. Baxın, məsələn, İnstagramlarda bir dəqiqə söhbət eləyir, sonra keçək reklama. Deməli, fitnesslə bağlı bu İnstagramda səhifələr var. Bədənin necə formada saxlanır. Bəzi trenerlər elə ora baxıb gəlib, başlayırlar dərs keçməyə. Aha, misal üçün, YouTube kanalından baxır hərəkətlərə, gəlir tələbəsində uygulayır, belə deyək. Amma heç bilmir onun arasında nəyi var, problemi varmı, bunu olarmı, olmazmı, onlar bilmir. Və bu tip trenerlər çox-çox. Yəni, bu savadsız trenerlər doğrudan da çox, sonradan adamlarda problemlər gəlir. Problemlər yaranır. Bizim yanımıza hətta başqa trenerlərdən problemli travma alıb gələnlər daha çoxdur. Və bir də xanımlar var ki, İnstagram səhifəsində izləyirlər həmin o fitness səhifələrini, özləri evdə eləyirlər. Evdə eləyə bilər, şərətini eləyə bilər, heç bir problem yoxdur. O, özü də savadsız şəkildə eləyir, axı, düzgün etmir. Əgər baxıb düzgün texnika ilə edirsə, heç bir problem yoxdur. Ola bilər də insan da yoldaşı qoymaz zala gələməyə və yaxud da uşaq olar evində, uşaqla gələ bilməz və s. Ev şərətində eləyən xanımlarımız çoxdur. Reklamlara bağlanaq, reklamlardan sonra davam eləyəcəyik. Daha maraqlı hərəkətləri göstərəcək sizə. Qızlar, buyurun. Növbəti qonağımızı dəvət eləyəcəm vaxtı itirmədən. Son vaxtlar çox populyardır, çox işıqlıdır, qəşəngdir, özünə də baxır, figurasına da baxır, gözəlləşib, qəşəngləşib. Nəzakət Məmmədova, aktrisa. Nəzakət xanım, gəlin, xoş gəlmişsiniz, xoş gördük. Salamlayıram sizi, necəsiniz, xoş gördük. Buyurun, xoş gəlmişsiniz. Yaxşıyam.
Ne geçen görsənirsiniz? Da mən elə həmişə geçengem de. Aha. Aha, bəli. Yəni, bəziləri deməsin ki, ay belə kökdü, ay elə deyil, gül kimi. Gül kimi gözəlləşib. Əməliyyat, yəni normal, yaxşı. Yaxşıdır, əməliyyat çox super alındı həqiqətən də. Çünki siz necədir? Gərək əməliyyat elətdirəndə də biraz düşünəsən ki, hansı həkim elətdirəcəksən, necə elətdirəcəksən. Neçə kilogramdan düşdünüz və neçəyə? Əməliyyata girəndə, belə deyim də, tamaşaçılar da indi baxır deyəcəklər ki, yox, doğrudan maraqlıdır qadınlar. Biz özümüzü öldürürük zalda, deyil mi? Mənim treynerlarım buradadır. Özümü öldürürəm. İndi düzdür, gündə gedə bilməsin. Həftədə lap bir dəfə gedir, sonra yürüşə gedir. Birincisi, mən öncədən tamaşaçılarımızı salamlayıram buradan. Hər birinizin gününüz xoş olsun, uğurlu olsun, düşərli olsun, bərəkətli olsun, xeyir dualı olsun bugünkü gününüz. Nə planlarınız varsa bu günləri, hər bir işiniz super geçsin. Rəbbin təbii ki, izni ilə. Neçə kilogram idiniz, Nəzəkət xanım? Tam səmimi olacağım, olsa biz kəmişə sözün düzün deyənəm. Əməliyyata girəndə, həmin o günü ki, insanı çəkirlər, 96 kiloydu. Ay Allah, siz nə yemisiniz 96 kiloya? Heç də yeməmişəm. Əslində, çox deyim ki, yemək yiyənəm, o qədər də yemək yiyən deyiləm. Havadan, sudan şişəmişsiniz. Sadəcə ayaq üstündəyəm, bütün gündə özüstü hərəkətdəyəm. Amma bilmirəm, nədirsə ola bilsin, indi nəsə bir... Bilmirəm, ki, problemim də yox idi. Analizlər də verdim, hər bir şey super çıxdı. Heç bir şeyim yoxdur, yox, qətiyyən. Yəni, 96 kilogram adam durduğu yerdə niyə şişsin ki? Bilmirəm, amma ki, əslində deyim, belə də bəlkə də aşırı görsənir deyə, yox deyə bilmərəm. Amma əslində heç kiloya görə onu etmədim, çünki bir az başqa problemlərim vardır. İndi neçə kiloqramsız? İndi bilmirəm, haradasa bir 15-20 kilo gedib məndən. Az deyil 15 kiloqram, yəni o əməliyyatla, məsələn, daha biraz... Biz siz necədir? Əməliyyatdan sonra bir müddət var da, haradasa əməliyyatdan sonra bir 6 ay ərzində o çəki bir 50-40% haradasa çəkilir. Siz bariatrik etdiniz, yoxsa abdominal? Abdominal plastik elədim, bir də mama plastik elədim, yəni kiçiltmə. Kiçiltmə. Cəmat şişirdir, mən kiçiltmə. 90 kiloqramı idmanla arıqlatmaq mümkün deyilmi ki? Çox yəni gəlmək lazımdır. Mümkündür, mənim yanımda misal 120 kiloda bir tələbəm var idi, onu 6 aya... 85 kiloya salmışdı. O tələbənin vaxtı olub da gəlsin. Mənim vaxtım yoxdur, Şana xanım. Özünüz bilirsiniz. Həftədə 3 dəfə 1 saat özünüzə. İnanın ki, yoxdur vaxtım. 1 saat olmur. Avtomobili saxla, geyimi dəyiş, geyimi dəyiş. Ən azı 2-3 saatim gedir. 1 saat çox azdır idman zalında. Yəni, olub da idman zalına gedmişəm. İndi bundan bəri də davam edəcək idman zalına gedməyə. Ola bilsin, sizin yanınıza gələrəm. Yəni, açığı idman zalında 1 saat çox azdır. Yəni, elə bir yarım saat kardiyoya gedir, ən azından onu bilirəm. Ondan sonra da, nə bilim, bəzi-bəzi orada, yəni, bir saat azdır. Mənim ən azı 2-3 saatim, 2 saatim gedir. Heç olmasa bir 2 saat olmalıdır idman zalında. Əsas gəlin. Yox, gələndə özünü öldürürəm, amma bir şey də var da. Belə deyək, kompleks məşqlər də, 1 saatlik kompleks məşqlər var, hansı ki daha çox stres atdırır. Əvvəldən necə olmuşsan, sənin fiziyoloji quruluşun necə olubdur? Siz, Nəzəkət xam, yəqin elə kök olmuşsunuz əvvəlcədən. Əslində. Bəlkə metabolizm pozğunluğu olur? Metabolizm və pozğunluğu deməzdim. Ola bilsin, əməliyyat keçirmişdim bir neçə il bundan öncə. Ondan sonra yəqin ki, aradasa bir qarmanal belə deyimdə, o məsələn, problem olubsa, ondan sonra mən kökəldim. Amma deyim ki, oturan insanam, hər dəfə yatan insanam yox. Yəni, pastayana hər dəfə hərəkətdə olan bir insanam. Nə bilim, olur da indi. Nəzəkət xanım, elə bir sizdən birdən-birə simul gəldi. Bəlkə həmkarınız sizə sataşdı, ondan sonra ola bilərmi ki, simul gəldi? Yox, yox, əslində fikrimdə var idi. Heç həmkarım deməzdim ona, həmkarım deməyəcəm. Yəni, xahiş edirəm, həmkarlarıma da o xanım da demək istəmirəm. O, nə bilim, məxluqu, necə ki, o məxluq demişdi. Mən də ona məxluq deyirəm buradan. Yəni ki, heç onu şamil etməyək. Allahın yaratdığı bir məxluqdur, deyək, yəni. Çünki insan, başqa bir insanı, nə bilim, o qədər sözlər deməz. Çünki insan ürəyində nə varsa, belə deyim də, biz elə bir ki, bir qabıq, belə deyək də. Rəbbin yaratdığı bir qabıq, belə deyək, boş bir qabıq. İçimizə nə tökəcəksə, nə töküləcəksə içimizə, o da bizdə olacaq. Əgər içimizə paxıllıq, kin, kürurət, nə bilim, pis sözlər,
pis hərəkətlər, pis əməllər içimizdə varsa, zaten biz onu da qarşımızdakı insana onunla cavab verəcəyik. Yani mən yenə də deyirəm, mən heç kiminə... Konfliktin kökündə nə dayanırdı ki, Nəzəkət xanım? Konfliktin kökündə? Heç bir şey dayanmırdı. Sadəcə olaraq verilişlərin birində mənə, belə deyim də, aparıcı sual verdi ki, belə deyim, həmkarlarınızda, yarəb, həmkarlarınızda nə xoşunuza gəlmir? Mən dedim ki, bəzi, belə deyim də, aktrisalarda geyim tərzi xoşuma gəlmir, bunu demişəm. Özlərin aparmaqları xoşuma gəlmir. Siz ad çəkmisiniz də? Yo, dedi ki, siz kimi nəzərdə? Dedim ki, misal üçün, tutaq ki, bir veriliş var idi belə bir şey. Amma ilk sataşan siz olmuşsunuz da. İlk sataşan siz olmuşsunuz. Dedim ki, xoşuma gəlmir də. Yəni ki, o mənim subyektiv fikrim idi bir tamaşaçı olaraq. Heç mən olmazdım aktrisa, adi bir sıravi bir tamaşaçı olardım. Mən fikrimi söylədim. Amma ki, o fikrə durub başqa şeylər demək, təhqiramiz şeylər demək, məni paylaşmaq, o statuslarında, heç mən baxmıram, heç onun profilini belə izləmirəm. Statuslarında məni paylaşmaq, məndən başqa qızımı paylaşmaq, sən mənim gündəlik həyatımı paylaş, əzim. Gündəlik nə varsa onu paylaş. Mənim çəkildiyim rolları, harada ki, mən hansısa bir obrazı yaradıram və yaxud mənim qızımın çəkildiyi hansısa bir obrazlar, onları sən paylaşma, xahiş edirəm. Mənim gündəlik həyatımı gəl və öz gündəlik həyatımı qoy, heç müqayisə olunmur yəni. Nəzəkət xan, bəlkə bu həmkar yaxşı siz demirsiniz, amma indi biz aktrisa kimi tanıyırıq, tamam siz deməyin, amma mən deyim, məsələn, olur ki, bizim də xoşumuza gəlməyən məqamlar olur, biraz o üz görəsi, biraz o hörmədi, münasibətə görə efirdə çıxıb tənqil eləmədik də. Mən təhqil eləmədim. Yəni, münasibət var, filan var, elə o qədər bəyənmədiyimiz bir şeylər var ki, o bir balaca sərhəd də var da, yəni ilk daşı siz atmışsınız da, onda daş atmışam ki, fikrimi söylədim də Rövşənə xanım, zaten nəsə fikir olanda mən söyləyirəm. Xoşuma gəlmir. Yəni, demirəm, insan geyim tərzi bilsiz necədir? Hər birimizin özünə məxsusdur da. Misal üçün, kim klasik giyinir, kim sport giyinir, kim nə bilim, qarışıq keşon giyinir. Həyat tərzi də hər kəsin öz seçimidir. Bəli, təbii ki, kimsə qarışıq tərzi giyinir. Yəni, o fərqlidir. Amma ki, əgər biz tamaşaçının xalqımızın qarşısına çıxırıqsa, biz ən azından o belə deyilə geyim subordinasiyası var. Onu ən azından saxlamaq. Amma bir şey də var ki, Nəzəkət xan, biz əxlaq keşikçiləri də deyilik. Yox, xeyr, mən əxlaq keşikçisi deyim. Yəni ki, hər insan öz əxlaqına görə cavab deyildi, özünə cavab deyildi. Yəni, amma ki, mən sadəcə olaraq bir, heç orada qeymdən də söhbət gedmirdi. Heç orada birinci söhbət qeymdən də çək, yəni o hansısa bir verilişdən söhbət getdi və dedim ki, o nə verilişdir ki, yəni bu verilişi filan kəs belə-belə aparır, yəni inir. Yəni verilişi tənqid elədim açıqı. Çünki mənə çatmadı, yəni beynimə, şuurumu onu yerləşdirə bilmədim ki, yəni o tərzdə verilişmi olar? Amma bütün dünyada var belə bir şeylər, yəni ki, amma baxır necə təqdim eləyir səndə. Rövşənə xanım, qurban sizə. Biz Azərbaycanıyıq, yəni biz Avropa ölkəsi deyilik. Avropa ölkəsi olmağa, yəni haradasa bir gedirik, çalışırıq. Avropadan yaxşı şeyləri götürək də. Nə bilim, gözəl şeyləri, inkişafı götürək bəzi şeylərdə. Niyə idmançılar geyinə bilir? Məsələn, baxın, iki xanım görsə çox rahat geyimdədilər və biz ola çox normal baxırıq. Normal geyiniblər, sport geyimdədilər də xanımlar. Hə, yox, yəni indi daha dar filan indi duranda. Biz çox normal baxırıq və ümumiyyətlə qeyri-aydı baxa bilmərik. Yəqin ki, xanımın bədəni fitdir və ona uyğundur. Təbii ki, fitness müəllimləri uyğundur, öylə geyinir. Amma əgərləri, belə deyim də, bir xanımın hansısa bədənində, misal üçün də, aşırı bir hissələr varsa, biz onu çalışırıq ki, örtək, gizlədək. Misal üçün deyirəm, onu çalışırıq ki, gizlədək ki, yəni, belə pis görsənməsində, onu əksinə açıb tökmək və görsədmək ki, yəni, məndə bundan var və bundan daha çoxdur, çoxdur, mənə elə gəlir ki, buna ehtiyacaq. Aydındır. Aydındır, Ayla. Mənim yenə deyirəm, subyektiv fikrimdə. Təbii ki, bu sizin fikrinizdir. Biz o fikrə hörmət edirik, biz heç nə demirik, biz sadəcə sizin fikrinizi aldıq. Amma indi mənə görə, məsələn, hər kəsin həyat tərzi, yəni özünə aiddir. Təbii ki. Və mən öz düşüncəmi deyirəm, mənə görə əxlaq göstəricisi, məsələn, bu geyim falan deyil, mənə görə. Təbii ki, o deyil. O deyil. Qafa, zeyin, zəka. O da yoxdur. O da yox idi da. Onu siz deyirsiniz, mən heç nə deyə bilmirəm. O da yoxdur, mən də onu deyirəm, elə sözünü al. Mən heç nə deyə bilmirəm. Çünki o insanda həmin o, yəni də insan deyəcək. Bax, Nəzəkət xanım, qayıdım deyərlər, bax sizə nə?
Yo, sizə nə yox. O mənə əslində efirdə təhqir elədi. Amma mən yenə də onun səviyyəsinə enib, ona eyni cürə cavab vermədim. Çünki belə deyim də, bir pis misal var. Pis də deyir, biraz köbut misaldır. Deyir, misal üçün biz haradansa gedirik, bizə bir it ürürsə, biz durub onu ütmürmürük ki ona yenə də it kimi. Biz ona ki, daşlamırıq da, yəni ki, qış-qış eləyirik, çıxır, gedir. Mən də eləyən ki, qış-qış elədim, çıxdı, getdi. Belə stabilləşib münasibət, sakitləşib. Yəni ki, mən baş qoşmuram heç ki. Bu andan etibarən dəyişilə bilər. Hə, bu andan, bu efirdən sonra eləyər düzdür, bu andan sonra dəyişilə bilər deyəsən. Nəzəkər xanım, sizi çox istəyirik. Mən də sizi çox istəyirəm. Maraqlı xanımsınız. Yəni, gözəl rollarınızı arzu edirik ki, çox olsun. Təşəkkür edirəm. Və mənə elə gəl ki, ən gözəl cavab, ən gözəl, belə deyim də, sərrast hədəfə nişan almaq rollar olacaq, istedad olacaq. Təbii ki. Çünki istedadla bağlı bir, belə deyim, bir yüksəliş varsa, istedadınızı göstərə biləcəyiniz bir gözəl rollar, filmlər, tamaşalar varsa, kimsə sizə heç nə deyə bilməyəcək. Şəxsi münasibətlər mənə elə gəl arxa planda qalsa, kim kökdür, kim burasını açıq, orasını açıq, Allah yaratdığı bir insanlar da. Amma istedadı, mənə elə gəl ki, bəzən o istedad, bu sizə aid deyil, Allah eləməsin, yəni siz istedadlı aktrisasınız. Təşəkkür. Bəzi istedad qısırlığı, bəzi istedad azlığı gətirir, belə söz söhbətlərə gətirir, çıxardır, boş mənasız bir-birinə daş atmaları. Burada mən sizə bir dənə də şey deyim, sizin sözünüzə qüvvət, bəzi istedad azlığı və istedad qıtlığı məcbur edir ki, bəzi aktrisalarımızı istedadla yox gündəmə gəlməsin, başqa hərəkətlərlə, başqa şeylərlə gündəmə gəlsin. Eləsində o da ondan xoşbəxt olur da. Təbii ki də. O da ondan xoşbəxtdir. Mən valla heç də demirəm yenə də xeyr dualı olsun, işləri avanda olsun, Allah canın sağ eləsin. Amma ki, insan insanı Allahı yaratıq. Yəni, kimsə məni təhqir edəndə və yaxud sizi təhqir edəndə, bizi yox, bizi yaradanı təhqir edir. Çünki məni o yaradıb. Mənə əgər o dedi, nə bilim, belədir, filandır, bəşməkandır. Kalbasa demişdi, deyə sizə? Hə, kalbasa demişdi, Lubitsilski kalbasa. Dedi, məyə bir yoxdur, qoy mən Lubitsilski kalbasa olum, amma ki, mənə çox olmasa cəmiyyətimizə bir xeyri olum da, ən azından kalbasanı yeyirlər. Getdiniz, əməliyyat elədiniz, filan, heç belə axotniki kalbasa da olmadı zaxı, hələ ki də. Arıqlamağa görə eləmədim. Fotos qəşək, belə adamı xoşu gəlir. Yox, mən arıqlamağa görə eləmədim əslində əməliyyatı. Çünki, belə deyim də... Qurumuş nə deyək? Mən qurumuş heç sevmirəm. Yox, qurumuş heç xoşlamıram. Mən ümumiyyətlə, çox arıq xanımları da sevmirəm. Çox mənasız, maraqsız görünürlər. Yəni ki... Mən əslində əməliyyat arıqlamağa görə etdirmədim. Yox, məndə diskonfortum var idi deyə etdirdim əməliyyatımı. Amma onun içində elə arıq deyirsiniz. İndi belə görünür ki, yox, mən yəni başqa bir şey elətdim. Mənim misal üçün belə deyim də, çox üzr istəyirəm, amma sinə isə mənə çox ağırlıq verirdi və diskonfort verirdi. O sizin bel əzərləriniz də çox ağırlıq verir. Mənim burada artıq osteoxondrozum yaranmışdı. Və indi şükür olsun ki, gedir. Qadınlar bu gel, plastik əməliyyat aylı etdirirlər və xüsusən də silikonlar qoyurlar sinəyə, məmə əməliyyatlarında, deyək də, indi tibbi dillə deyək. Bu idmanda bu əyilib o yan, bu yan, sağa sola getirir ki. Heç bir problemi yoxdur. Məsələn, ağırlıqla eləyirsə, bu bir tərəfə getirir. Necə qoyulur, hələ də qalır. Yəni, silikonlara bir ziyanı yoxdur. Yoxdur, imni... Mən canma varsa yana. Mən də silikon məncə də yəni yerindən tərpənir təsəvvür edirsən. Bir istisnadan danışacağam. Söhbət sırf mama plastikadan gedirsə, heç bir problem yoxdur. Niyə? Çünki biz yeganə nahiyyəmizdir ki, orada süd vəsi və yağdan ibarət. Orada əzələ yoxdur qadınlarda. Biz onu idmanla böyüdə bilmirik, bəlkə də bilmirik. Bəlkə də bilmirik, qaldıra bilmirik və yaxud da necə deyilir, bir formaya salmaq qeyri-mümkündür. Çox pis, çox pis. Hər yeri idmanla böyütmək, bərkitmək olur, sinə heç nələmək olmur. Ona görə onu eləyib can rahatlığı kimi, yəni canını... Eləsin, qızım, eləsin. Amma silikon aşırı dərəcədə eləməsin də, qurban olun. Aşırı yox, təbii ki, bədənin uyğun kürəyə. Silikon aşırı dərəcədə iki kilobut sinəyə qoysa. Dünənləri mən İnstagramda... Kürəyə uyğun kürəyə. Qızım, dünənləri İnstagramda Rövşana xanım. Deməli, bir xanımdır, yəni bizim
tanınmış aparıcımızdı, müğənnimizdi, aktrisamızdı. Ad çekmeyeceğim de yani. Məncə də artıq çekmeyin. Çekmeyeceğim yani çünkü çok istəyirəm onu həqiqətən də. Ama sadece olarak bir... Üçü birində ifaçıdır. Üçü də birində her yani. Həm müğənnidir, həm aktrisadır. Həm aparıcıdır. Yani tanınmış bir simadır. Ad çekmeyeceğim. Çok istediğim bir xanımdır. Ama ki dünənləri, belə deyim, sənət yoldaşlarımın birinin yanında toyda gördüm. Yani paltarı giyinib, paltarın sinəsi o kadar açıqdır ki, vallahi deyirəm, yani paltarın sinəsi gəlib deməli sinə açıqlığı gəlib belə kimi çatıb da. Yani bunu giyməsəydi üstdən nəsə bir ondan yaxşıydı. Yani, o qədər də olmaz da. Deyim ki, yani bir arıqdı nədirsə o da deyil. Yəni çoxsa göstərəsi nə isə var? Göstərməsin. Yani pis, yaxşı da öyle. Çok, siz necə, çok pis görürsün. Orada açıqdır, buradan da bu kadar açıqdır. Yani özellikle kimsə toyundadır. Açığı mende, mənim evladımın toyunda, o vitdə, hansısa bir müğənni gəlsə, mən çıxardaram, bəli, çıxardaram toydan. Mənim öz gözümün qabağımda olub, toya, misal üçün, xanım müğənni gəlib, yarım saatlik programa. Ev üyesi yaxınlaşıb deyib ki, xanımı çıxardım, oxumasın. Bax, məsələn, Fidan görsün necə gözəl. Fidan arıqdır da, başıma dönür. Fidan arıqdır. Arıq marıq qızdır Fidan. Kök adam geyinə bilməz, arıq yox da, kök adam o qədər geyinməsin, olmaz yani. Şit görünür də. Şitdən başqa vulqar görünür, çox pis görünür. Bir siz yenə də Dirxan bir ki, nə selirlər, silikon falan, hər şey eləmək olar. Yəni, əyərləri bunlar varsa, deməli, bunlar... İcazə olunmuş bir şeylərdir, amma aşırı olmasın da, eləsinlər də, gözəl eləsinlər. Amma mən, məsələn, razıyam sizlə, mən də. Yəni, estetikin heç bir şey, botoksu da gözəl olmalıdır insan. Botoks eləyirlər, mimika qalır belə, sifət tərpənmir. Razıyam sizlə, mən də razıyam, çox iyi bəcər. Mən ən çox efirdə mübarizə apardığım. Elə bir ki, maska kimi görsən, çox iyi bəcər. O qədər gel, sonra da burada iki dənə sallanır belə, o... O, onları yaşadı olduqca bilirsiniz, nə sallanır. Sallanır, yani. Buradan axır, bura iki dən buradan belə elə bir ki, nəsə qoyub burada ağzına fındıq saxlayır. Nə belə eybəcər görünürlər, aşırı eləməsinlər də. Qidaya fikir versinlər, hə? Aylı yeməyə fikir versinlər. Qidaya xüsusi fikir vermək lazımdır. Şirniyyatdır, duzdur, çörəkdir. Belə bir şeylərdən çalışın ki, imtina eləyəsiniz. Amma qalan normal qidalanmanız yerində olmalıdır. Bir də sağlam həyat tərzi də. Bu, indi bu qəlyanlar, qadınlar bir arasında... Bu qəlyan çəkməklərdir, bunlar çox yayılıbdır, bunlar da dərini çox körlüyor, siqaret tüsü, dişlər saralır, dəri bozarır. Dəri bozarır, yəni bunları aşırı etmək olmaz. İndi kefiniz üçün filan üçün biraz o qəlyan yerlərində nədəsə istifadə edirsə, amma aşırı daimi etmək bu sağlamlığa ziyandır. Sinə hərəkətinin xeyri yoxdur da, neyin istən elə. Tamam, yəni bu, bir də bu biyabırçılıq, ay Allah, bunlar necə popo qoyurlar özlərinə, necə eybəcər görürlər. Onu eləməkdənsə, mən orada bilmiyorsam, toxunacaq. Buyur, Aylın. Onu eləməkdənsə, onu eləməyib, elə... Düz zala gəlsələr yaxsın. Göstər də, Aylı, göstər. Niyə deyirəm? Fidan gəl, göstər qızım, sən göstər. Rezini taxarsan, fidan zəhmət olmasa. Çünki cərrahlar bu əməliyyatı eləyəndən sonra pasiyenti məcbur edirlər ki, bir neçə aydan sonra məşqə get. Bu sallanmasın, bu nə bilim, nə olmasın. Nə olmasın? Sallanmasın, düşməsin. Cərrahlar nə əməliyyat, nə məsləhət görür? Ki, idmana geçsinlər. Hə, idmana geçsinlər. Yəni, zaten bu insan idmana gedəcəksə, bunu elə əvvəldən geçsin, bir də o bıçaq altına yatmasın, o boyda pul xərcləməsin, canı o boyda narkozu almasın. Yəni, onsuz da cərrah bunu məcbur edir getməyə. Deyir, getməsən sallanacaq və yaxud da deformasiyaya uğrayacaq. Elə idmana gedərdə elə bərk saxlayardı da əvvəldə. Cərrah boş-boşda pul alıb, mən əmən asılır, dünya pulunu alıb. Mən bunu dəfələrlə bütün efirlərdə, saytlarda demişəm ki, göstər Fidan, göstər görək, bu hansı əməliyyat nə idi, hansı hərəkətlər var ki, bu arxa nahiyyə üçün operatora yaxından çəkin. Skat dediğimiz hərəkətdir. Təzə başlayanlar ilk öncə... Başla. Göstər. Təzə başlayanlar ilk öncə bunu rezinsiz eləsinlər. Yenə burada hərəkətlər səviyyəyə görə dəyişilir. Bu oturub durma hərəkətləri. Birinci oturub durma hərəkətdir. Dizlər barmaq ucundan çox önə çıxmır. Yəni sizə yerə 90 dərəcə paraliyyə. Mən bunu zalda ağırlıqla eləyirəm. Bəli, əlbəttə. Böyüyən nəvildən sonra artıq... Bizdən neçə kilogramda eləmişdik biz? 50 kilograma qədər? Yox, 50 kilogramdan çox idi deyəsən. Biz o ağırlıqla biz eləyirdik deyəsən. 50 kilogramdan çox idi. 60 kilograma qədər mən ondan
oturup dururdum. Bu daha yaxşıydı. Sonra ne? Bu hareketle elə popa çıxacaqsa, evdə pipirini oturun durun da. Rezinsiz. Yemek pişirə eləyir, oturdur, oturdur. İndi burada bir nüans var. Birinci təzə başlayanlar çəksiz eləyir, sonra rezinle eləyir, sonra artıq əlinə ağırlıq götürmək. Çünki bədən, öz bədən ağırlığını artıq öyrəşir. Lazım da əlavə ağırlıq. Birdəki 5 kilonun zəhmət olması. Yaxşı, əlavə ağırlıq, Ayla, göstər Fidan, damarları çıxartmaz mı? Varikoz genişlər. Damar varikoz problemləri varsa çıxarda bilər. Onun üçün varikoz üçün aptekdən satılan kalkutkalar giymək lazımdır. O kalkutkalardan idman eləmək olur. Olar. Onun gücündən giyinir. 5 adam gəlir onu geyindirsin. Bizdə var edirlər. Mən onları məcbur eləyirəm. Göstər, göstər, nə göstərdin ki? Sən deyəmə göstər. Sən göstər, görək nə 4 yanaşma 15 təkrarla bu daşları ağırlaşdıraraq davam elətdirə bilər. Misal, əlində indi 5 kilodur. Sinədir və yaxud da əlində aşağı. Niyə tuturlar əllərində? Çünki bədənin öz ağırlığını artıq götürür. Düzdür mü? Bədən artıq öz ağırlığını öyrəşir. Və artıq nəticə olaraq vermir. Misal, yəni bu əllərə də xeyirdir, ya yox? Yox, yox, yox. Bunu əlini aşağıda da belə saxlaya bilər. Bəs yaxşı, sən özü belə qəyir, sinədə tutursan. Mənə idman zalında bu arxa... İndi burada aparatımız yoxdur, deyə. Yaxşı, reklama keçir. Reklamdan sonra bir hərəkətlər göstərəcək, Fidan. Bir hərəkətlər göstərəcək. Kanalı çevirməyin, ha. Mən çox sevdiyim, çox gözəl bir xanım gəl. Mən deyirəm ki, deməli, efirdə həmişə deyirəm ki, ərə gedəndə 20 il bundan qaba, ömrümdə həyatımda bir dəfə salona vizajistə getmişəm. O da ancaq Nigarın yanı. Oturdum, düşündüm, düşündüm, seçdim. Kimin yanı. Yalnız və yalnız, o dövrdə daha məşhur belə vizajistlər çox oydu da. Dayandım yalnız və yalnız Nigarın üzərində ki, mən Nigarın yanına gedəcəm. Nigar, əzizim, canım gözüm, Nigar İbrahimova. Ölkənin bir nömrəli vizajistdir. Bax, mən deyirəm bunu. Çox sağ olun. Ölkənin bir nömrəli. Mən deyirəm, mənə görə, bax, mənə görə, ölkənin bir nömrəli vizajistdir Nigar İbrahimovadır. Çox sağ olun. Nigar məktəbdir. Bunu öz görəsi deyib. Sonra çıxanlar var, doğru, indi populyarlar da var, gözəl əl işləri, qabiliyyətləri olanlar var. Amma Nigar bir sanki məktəb yaratdı. O vaxtı bir salon var idi, indi yoxdur salon deyə adını çəkə bilərəm. 7 gözəl salonu, Nigar. Mən o vaxtı o salona gedirdim, Tarqovda. Tarqovda məşhur salonu idi. Mən doğma yerim. Nigar o dönəmdə bir gözəl komanda yığmışdı, özü rəhbərliyi eləyirdi. Ən məşhur salonlardan biri idi. Nigar o vaxtı orada çalışırdı və özü də rəhbər idi. Həm də ki, biz hamımızda baxırdıq Nigarın işlərinə ki, ondan öyrənirdilər Nəzəkət xanım. Hamısı Nigardan öyrənirdi. Sonradan gələnlər də yavaş-yavaş, mən bir-iki salona getmişdim, görüm Nigarın sertifikatı deyir, bizə sertifikatı Nigar verib. Deyir, bax, Nigar məktəbdir. Əzizim Nigar, xoş gəldiniz. Xoş gördük, xoş gördük bütün Space TV və Rövşən xanımın sevənlərini, tamaşaçıları, hər kəsin sabahı xeyirli olsun, qonaqlarımız, sizləri də xoş gördük. Çox sağ ol, Rövşənim. Mən çox xoşbəxtəm ki, o dönəmlər üçün zövqdən anlayan, zövq verilişlərində daha çox marifləndirici işlər görən aparıcımız olaraq sizi məmnun eləmişəm. Çünki 24 ilə bir dayanan dostluğumuz var. Amma bunlar hamısı bizim birbirimizdən elə makyaj sənətindən özümü sevdirmişəm sənə. Düşünürəm ki, kimə əlim dəyibsə hər kəs xoşbəxtdir. Çox. Hər kəs üçün düşəri olmuşam və bu mənim üçün elə düşəri olmağım, pozitiv olmağım daha xoşbəxt edir mənə. Canım mənim. Əl işimlə də bərabər kimlər də bəhrələnibsə mənim sənətimdən, ilhamlanıbsa çoxlarını dediyini deyirəm. Hər kəsin iş avanda olsun. Bilən də, bilməyən də çalışsın ki, bilirəm kimi yox, hər zamanda üzərində çalışsın. Doğru. Nigarım, təşəkkür edirəm. Nigar çox istedadlı, doğrudan da çox bacarıqlı və zəhmətkeşdir. Nigar, bilmirəm, efirdə deyirsən, demirsən, ikinci dəfə ana olmağa hazırlaşır. Bunu deməliyəm. Deməmişim. Qızı üçün ürəyim gedir. Eksklüziv səndə oldu. Eksklüziv və ya Selika üçün ürəyim gedir. Şübhələnənlər var idi, amma burada oldu. Hə, Nigar heç də bilmir. 2 aydan sonra dünyaya bəbəş gətirəcək. Sən qız deyilirsə də arıq qalırsa, belə gözəl qalırsa, bilmir. Yenicə formadaydım, Allah verən pay. Ay, şükür Allaha, şükür. Bir selcanı var Nigarın. Bir gözəllər gözəli, dünya gözəl. Ürəyim gedir. İnstagramda görüm, deyirəm, ay qız, Allah saxlasın. Bu nə şirinlikdir. Bu nə şəkərlik, bu nə ballıq, maşallah olsun. İndi də ikinci dəfə bir bəbəşimiz gəlir inşallah. Nigar, belə, yəni, həyəcan da var, istər-istəməz. Mən məsələn, indi balaca uşağa baxa bilmərəm. Deymişəm qızıma ki, getdin ərəm.
Öz uşağı özün mənim nənə gəlsin baxsın uşağa bax. Mən elə baxacaqsın. Öz uşağı özün yeyə duracaqsan. Rəşanə xanım elə baxacaq. O, mənim vaxtım var. Bütün günü işdə, gücdə, küçələrdəyəm mən. İdman zallarında. Səbir varsa o evladı Allah özü birinci idarə eləyir. O gücü bizə verir, o motivasiyanı bizə verir. Biz o evladı. Yəni hazırsan gəl indi körpə uşaqla. Mən inan ki hazır deyiləm. Nə yalan danışım, səmimi deyirəm. Amma o Allah verən o səbirdən özümə çox dua eləyirəm ki bir şəkildə, çünki doğrudan bu yaxınlarda bir aparıcımızın önümə çıxdı. Yıqdıqdan sonra qadının evladla ilgilənməyi intihar demək. Doğrudan da onu demərəm o qədər, amma ona oxşar bir şeydir ki, bir də işləyən adama çəkdim. İşləyən, biz işgüzar adamlarıq. Və işləyənlə mükəmməl və ideal ana olmaq paralel çox insan beynini yorur. Yəni, gecə-gündüz fikir edirsən ki, həm yaxşı ana olmaq istəyirsən, həm də işivi əldən vermək istəmirsən. Həm evladından çox vaxt keçirmək istəyirsən. Ana var ki, yəni, baxıcıdan daha mütəmadi atır və yaxud da yuxu yatan analar var. Heç birini qınamıram, özərlərinə görə. Yuxu yatırlar, deyilər, evdə var da 7-24, bəs mən köməkçi tutmuşam. Qapını da bağlayır ki, mənə narahat eləmin, uşağı hazıra göndər. Yəni, mən olmadım. 8 yaşın evladım var, 8 ildə də hər səhər istəyir baxçıya geçsin, istəyir səhər yeməyini yesin, istəyir bugün dərsə gedir. Mən səhərləri ən yorğun halımda da durub onu özüm dərsə yola salıram, saçını darayıram. Və bu məsuliyyətdən də işimə bir saat gözümün ağrısını alamam, işimə davam edirəm. Və o zaman artıq rahat oluram, özüm narahat anayım. Çox çətindir. O gün Nigarın telefonda danışırıq. İndən sonra mən nə gözləyirsə bilmirəm. Nigarın səsindən yorğun. Elə mən də o vəziyyətdə idim, sənə səsi göndərədim. Birimizə moral verirdik. Moral verirdik, Nigar. Deyir ki, ölürəm yorğunluqda, deyirəm, Nigar, mən də o vəziyyətdəyəm, ölürəm kameralar, işıqlar, səhər canlı, axşam çəkilir, o çəkiliş, bu reklam çəkilişi. İşıqlar insanı çox yorğun. O qədər səsimizdən sabah görüşərik, evirdə, ay, yəni o dərəcədə belə, ayılı, fidan, əzizlərim, hamilə xanımın qəşəng hərəkətlərindən bizə göstərsiniz, sizi yola salaram, hamilə qadınlar da idman eləməlidirlər, deyirəm ki. Yol gələ-gələ dedim ki, mənim başımda bir oyun olacaqdır bu işi. Mən dedim, öz vaxtımda girsəm yaxşı da. Əvvəllə məşğul olmuşsa, amma sırf misal üçün, indi artıq 7 ayınızı misal atıram. Birdən-birə idmana başlamaq, biraz çətin. Deyirəm ki, hamı gəlişmir, əməliyyat eləmir, hamı kəstirir orasını, burasını. Mən məsələn, sevirəm zala getməyi. Sadəcə, vaxtım yoxdur, amma gedirəm həftədə. Qulaq astım, deyirəm, canın çıxsa da eləməlisən. Canın, öldürür eməni, yefidan, canın çıxsa da. Dünyanın ən xoşbəxt insanı olar ki, ümumiyyətlə, idman o yüngülünü belə eləsə, istəyir kişi, istəyir qadın, həyatda ən böyük mənim, bəlkə də ən böyük sevgimdir. Çox getmişəm və çox da yorulmuşam. Bir dənə orada, siz necə belə istifadə edirdim, ən çox bu pardan, mardan, hamamdan, masajdan istifadə edirdim. Amma insan ki alışsın, su içimi kimi bir şeydir, bilirəm. Öyrəşəndən sonra qala bilmirəm. Deyirlər ki, yorğun oluram, gedib necə bir də yorulum. Əslində, bütün yorğunluğu elə adı addımda belə qazanırsan. Ora bizim stres atma məkanımızdır. Bəli, sadəcə eləmək lazımdır. Məcbur etmək lazımdır. İnsanın ömrünü uzadır, insanın mən... Nə deyə bu əməliyyat? Mən yaxşı siz bilirsiniz. Əlbəttə. Sayənizdə bir çox xanımlar deyilsin, idmanı daha çox sevəcək. Amma indi çox inkişaf eləyib də. Mən gedirəm idmanı, özümü öldürsəm də, çalışıram vaxt az olsa da, Nigar, mütləq ki, əməliyyatdan qorxuram, sən Allah, əməliyyat filan, mən nik deyil əməliyyat. Siz çox gözəlsiniz, figuranız çox gözəldir, sadəcə onun üzərində daim işləyib. Daim prosa... Nəyim gözəldir, birdən də... Figuramız çox gözəldir. Doğrudan, o həyəcanlandım, doğrudan Mən sizi çoxdan da tanıyıram, həmişə də fitsiz. Yaş da var da, yəni indi 20 yaşında da öyləm ki. Makyajın minimumunda geyimdə hər zaman fit olan, yəni çox nadir... Və üzümdə də heç nə yoxdur yəni. Və çox nadir aparıcılarsan ki, yəni sıfır əməliyyat, heç bir əməliyyatın yoxdur. Bir dənə belə əməliyyatın yoxdur. Onu belə bunu gün qoruyursa, yəni o xanımlar öz gözlərinə baxırsa, mən də ücizlən işləyirəm. Olduğu kimi, yəni maşallah yaxşı qalmışsınız. İndi bilmirəm. Hələ ki, yox, ehtiyac yoxdur. Hələ ki, öz üzümdür. Yəni, Nigarla 27 ildir dostluq eləyirsə... Məncə çəki qaldığına görə də siz daha çəkini doğru saxladığı üçün deformu olmur. Düzgün, qidalanmam düzgündür. Qidalanmam çox düzgün. Önəmlidir ki, insan daha 20-ni alıb, 20-ni buraxsa, yox, olmaz. Onu da deyə bilməyəcək ki, eləyə eləməyək. Dəri deformasiya uğruyur da. Artıq elastikliyini itirir. Maksimum qidalanmamı doğru eləyirəm. Məncə çəkin hər zaman evladından da öncə, evladından da sonra. Eyni, 60 kiloqram. Deyilən, bunun sirrinin birincisi elə özün dedin.
57-60 kilogram arası dəyişirəm və salam, ondan o tərəfə geçməm. Keçə bilmirəm, ey, dünyanı yesəm belə geçmir ondan o tərəfə. Hamilə xanımların edə biləcəyi, məsələn, deyək ki... Statik lanç, bəli, siblet sukat gedir. 7 aylıq o boyda ayaqları alıb rezinlə eləmək olar, qurban olum. Həmən həkimə birbaşa... Yox, 7 aylıq yox. 7 aylıq yox. Biz sadəcə rezinlidən taxtıq ki, bir də çıxarıb taxmağa vaxt getməsin. Birinci başlayanlar təbii ki, rezinsiz eləyir. Rezinsiz eləyir. Xarici kanallarda görürəm, tam son 2 həftə qalmışda da, bir ay qalmışda bir qoplama düşmə var. Nə görür, mən idman eləyirdim. Mən deyirəm, bu dəqiqə balinitsə gedəcək. Yürüş eləyirdim, idman, yüngül hərəkətlər eləyirdim. Mən özüm də eləmişəm, 9 ayma kimi. Son aya qədər, Space televiziyasındaydım. Məşq eləmişəm. Son efirə çıxdım, bunu hamı bilir. Mən efirdən doğum evinə getmişəm. Deyirəm ki, düz efirdən birbaşa doğum evinə getmişəm. Hərəkət. Buyur. Bu, həmin hərəkətin daha çətinləşdirilmiş versiyasıdır. Bir üst səviyyəsi. Artıq sağ-sola dəyişirik. Gör, nə gözəl fitdilər. Adam ürəyə gedirir. Heyfdir, belə adamın figurası olsun. Bəh, bəh, bəh. Daşı zəhmət olmasa götür. Yanı səbə qoyursan. Ayağı yana ki, qaldırır. Bu, hamilə qadın bunu eləyə bilər. Qubam, elə ayaqlarımı belə açırsa, onu hamilə qadın necə eləyəcək? Yox, eləyə bilər. Bir yerdən tutamalıdır sadəcə. Bir yerdən tutunaraq, yana ki, belə qaldıra bilər. Əksinə, edilə biləcək ən gözəl hərəkətlərdən biridir. Çünki normal doğuşdan söhbət edir. Çanaq, bəli. Çanaq üçün gözəl. Sukatın elə özü. Bunun 9 ayının son... Bunun adı nədir? Sukat? Sukat, bəli. Bunun 9 ayının, yəni son gününə kimi, hətta belə deyək də, doğuş günü belə pilates topu deyirik, o böyük top. O topun üzərində, şarın üstündə. Yəni, bunu elətdirir bizim bəzi ginekologlarımız, mamologlarımız. 6-cı gün gələcəm yağımıza, idman günümdə. Qızlar, sizə təşəkkür eləyirəm. Sizə can sağlar. Amma mən olar bir şey deyim, qızlardan bir hərəkət. Bu ayaq hissənin, qabaq hissənin necə arıqlatmaq olar? Ayaqlarım sənin doğrudan belə ətdir. Nə var odur da, özününkidir yəni. Oranı kəstirmək olmur, hə? Yox, yox, oranı kəstirmək elətdirmək olar, amma elətdirməmişəm. Yenə gələcək, elətdirməmişəm. Yıxdır, düzətdir. Bunlar hamısı ziyandır. Elətdirməmişəm. Deformasiya uğrayacaq, bir nəyə yəni balacaqlaşdır. Hamısı bunlar beyni ziyandır. Ümumiyyətlə, bu il 50 yaşım olacaq, yəni nə gizlədim. Maşallah. 50 yaşım olacaq, hələ ki, bir əməliyyatım olmamışdı. Yeganə əməliyyat idi ki, elətdirdim. İndi daha kəstirdin, yıxdırdın özünü. Hə, bir dönə abdomina, bir də mamoplastik elətdirmişəm. Yəni, buranı yox, elətdirmək istəmirəm. Kosmetologla falan düzəltdirəcəm mən. Bölgəsəl zayıflama deyək, bölgəsəl eləmişsiniz. Amma ümumi olaraq bədənin yax faizi düşməlidir ki, buxaq varsa buradan geçsin. Buxağa heç eləmək olmur, aylı. Buxağa üzü yenə bir tərəf bəziyib istəmirəm, o biraz üst tərəfdir. Nigar, bura neynəmək olur, bu hissə gözəl olsun. Oranın əməliyyatı çox zaman eləyirlər, lipomatik deyirik də bu. Parmaq nazirliyində bir... Sistemdə həkimlər cərəmələdir. Birinci, o çox risklidir. İnsan orqanizmi çox sağlam olmalıdır ki, orada limfa var, orada həssas nöqtələr var və onun doğru cərrah peşəkar eləməlidir. Əlbəttə ki, elədikdən sonra əgər bir insan çox zəifləyirsə, o zaman buradakı bütün boşalmış pi qatı qırışır və insanın yaşlı hissəsi ən çox xanımlarda ne deyirlər əldən boğazdan edir. Ona görə oranı əl olmaq olmaz. O da bürüşmüş bir Çox eybəcər bir format olur. Onda gərək mütləq cərrahi əməliyyatdan kəsib qulağın dibinə tikəsən. Mən sadəcə öz təcrübəmdən, indi illər uzunu bu işıqa az qalıb deyirəm, 27 ildir ki, mən bu kameraların, işıqların öz təcrübəmdən, Nigar, indi sən peşəkarcasına baxıb deyə bilərsən. Mən daha çox bildiyim və üz cizgilərinə təmasda olduğum üçün başlarına gələn fəsadlardan bilirəm. Bir mənalı qidalanma çox böyük faktordur. Düzgün doğru qidalanma, suyu da doğru içmək. Ay, 2 litr iç, 5 litr iç, bu da olmaz. Böyrəklər filan sıradan çıxması. Doğru düzgün qidalanma, çörəkdən, şiriniyyatdan normal istifadə, tamamilə imtina da etmək olunur. Bax, mən deyim, bir dənə ürəyimdə qalmasın. Xanımın, bizim dəyərli aktrisamızın bir fikri var, xanımlara müraciət elədi. Mən də təcrübəmdən olaraq deyim ki, tənbəlləşmiş piyi bir ayın içində, yəni bu gözəl xanımlar əridə bilməz. Gərək bir minimum 6 ay onu çox isidəsən, o piyi çox yandırasan və orada imin ondan ötürü xanımlar gərək xüsusi seminarlar versin ki, ora tənbəlləşmiş piy artıq
o yansın yapışmış piylərdir də. Onları hərəkətdən uzun müddətli bizlə bir yerdə yandıraraq, bəli, bəli. Uzun illərdir biz onları saxlayırıq. Və onlar tənbəlləşir və onlar gec gedir. Demək olar onlar depolaşmış piylərdir. Və depolaşmış piyləri birdən-birə yandırmaq mümkün deyil. Ya əl hərəkəti, ya xanımların verdiyi çox gözəl həftədə 3 dəfə, 2 dəfə bilmirəm. Qızlar, təşəkkür edirəm sizə. Çox sağ olun. Bizim gözəl bir sujetimiz var. İlhamə xanım, elə Nigar xanımın işçisidir. Nigarın işçisidir. O, hə, düzdür dedim də. Sizlə bərabər bizim qəşəng bir sujet var. O sujeti təqdim eləyə bəzənmək, düzənmək, gözəlləşmək, qəşəng vizaj. Mən Aylı ilə Fidanla sağollaşıram. Sizə can sağlığı. Gələcəm, 6-cı gün gələcəm sizin yanınıza, idmana. Sujeti isə təqdim eləyirəm sizə. Baxaq. Gözəl görünmək hər bir xanımın ən təbii haqqıdır. Xanımlar gözəldir. Əsas olan o cizgiləri, o gözəlliyi ortaya çıxarmaqdır. Kimisi bunun öhdəsindən peşəkarcasına gəlir, başqa biri isə o gördüyü işlərlə mükəmməllikdən uzaq olur. Bu dəfə də Space Səhər olaraq makyaj sirlərini fərqli əl işləri ilə seçilən İlhamə Musayevadan öyrəndik. Son vaxtın dəbi, demək 60-cı, 40-cı illərin dəbi gəlibdir indi. Qalın linerdən istifadə olunur. Gözlər daha soft olmalıdır, dodaq daha nəmli, daha sadə olmalıdır, qaşlar təbii olmalıdır, ən çox torpaq tonlarından istifadə olunmalıdır, qızılı tonlardan istifadə olunmalıdır. Çünki xanımlarımız, bizim Azərbaycan xanımları daha çox qızılığa, daha çox meyillidir. Əl işləri ilə gözlər oxşayan vizajistimiz son dövrdə tez-tez istifadə olunan makyaj növündən daha çox dəbdə olan rənglərdən bəhs edərək, xanımların da işlərinə yarayan gündəlik vizajdan istifadə etdi. İncə detallara toxundu, sirli əlləri ilə rənglərdən istifadə edib fərqlilik yaratdı. Üz daha soft görünmək üçün dəri daha nəmli olmalıdır, nəmli görsənməlidir. Son vaxtlar çox vaxtı deməli, makyaj eləyirlər, makyajı o qədər highlighter vururlar. İnanın, alında, göz ətrafında, burun nahiyəsində, yəni o daha da insanlarda dəridə olan problemləri önə çıxardır. Dərialtı problemləri belə önə çıxardır. Ona görə highlighterdən daha az istifadə etmək lazımdır. Ən çox da yanıq hissələrində istifadə olunanda daha gözəl olur. Əl işləri ilə göz oxşayan vizajistimiz kiçik detallar işlədikcə makyajın sirlərindən də danışdı. Bu da nəticə. Artıq makyajımız bitdi. Baxın, yəni ən azından fərqli hiss eləyərsiniz. Sadə, dəbli bir make-up oldu. Belə bir deyim var. Qadın bəzənmirsə, demək özü haqda çox yüksək fikirdədir. Əvəz olmaz olmaq üçün daima seçilməlisiniz, əziz xanımlar. Hər zaman gözəl olmaq diləyi ilə. Süleyman Bəyli, Temur, xoş gəlmişsiniz. Buyurun, əyləşin, xoş gördük. Necəsiniz? Xoşum gəldi, istedadlı insanlar. Hər öz peşəsində o istedadlı insanları sevirəm. Və başlar istəyir, sabahınız xeyir, Temur, necəsiniz? Yaxşıyam, çox sağ olun. Siz necəsiniz? Əla, əla, sizi gördük, bata dostlarımı gördüm. Əlbəttə ki, əhvalımız lap yaxşıdır. Qarşıdan gələn bayramlarınız mübarək olsun. Sizlə mübarək, çox sağ olun. Qarşıdan gözəl bizim milli bayramımız gəlir, Novruz bayramımız düşərdə olsun sizə, ruzi bərəkətli olsun, gözəl məclisləriniz olsun, toy büsat olsun, Nigar gəlinləri bəzəsin, toylarda Temuru dəvət eləsinlər məclislərə, banketlərə. Nəzəkət xanım, siz də mən də aparıcılıq edirəm. Eləyirsiniz aparıcılıq, siz də gerisiz toylara. Allah qəlli kimi də gedirəm, aparıcılıq. Bir mən bu qaldım, ay Nigar, bir mən getmədim toylara. İşin çoxdur da. İş çoxdur, bir də o stereotipi qıra bilmirəm. Qıra bilmirəm, kit gedim toyda, mən aparıcılıq eləyim. O hələ ki, onu qıra bilmirəm. Əslində, o qədər dəvətlər vardır, oradan aşırı dəvətlər olur ki, bəlkə gələsiz toy aparasız. Deyirəm, yox, mən jurnalistəm, mən Reklamlara keçək, reklamlardan sonra söhbət edəcək. Davam edirik, söhbət edirik biraz da.
Nəzəkət xanım, hay biraz canım. Da tanışıq sizlə. Bayaqdan istedaddan danışdıq. Deməli, Nigarın xəbəri var təbii ki. Mən Nigara Nigar rahat deyə bilirəm. Çünki bizim aramızda bir səmimi dostluq var. Rahat dərdləşirik. O qədər səmimi yaşadıq. Bəli. Və həm də ki, Nigar mənim üçün bilmirəm. O illərimin adamıdır da. Ona görə siz deməsəm də Nigar yəqin ki... Nəzəkət xanım, bayaq istedad. Nigar öz peşəsində profesionaldır da, bir mənalı. Mükəmməldir. Mən o qalmaqallar məsələsinə gətirib çıxartmaq istəyirəm ki, mən elə gəl ki, bayaq dedim Nəzəkət xanıma, istedad qısırlığı, peşəkarlığı zəif olan insanlar başlayırlar qalmaqalla üzdə olmağa. Yorucu və zövqsüz qalmaqallar, qalmaqalın da formatı var da, daha səviyyəli, daha zövqlü eləmək olar. Yorucu, çox səviyyəsiz, çox belə, bilirsiniz, belə, yəni, kübar görünməyən qalmaqallar. Mənə gəlir ki, bu istedadsızlıq, peşəkarlığın az olması, belə bir də intellektin az olmasına hesablanır. Biz bayaqları mən onu vurğuladım ki, Nigar xanıma gəlmişkən, birinci onu demək istəyirəm ki, mənə elə gəlir ki, Azərbaycanda, yəni öndə olan, tanınmış, elə bir tanınmış, belə deyim də, ya müğənni, ya aktrisa, ya yoxdur ki, hansı ki, Nigar xanımın salonunda olmasın və onun, belə deyim də, xidmətlərindən faydalanmasın. Eləsi var ki, çıxıb bir sağ ol da deməyim. Yox, iki mən olmaqla, mənim qızım olmaqla. Yox, işçilərdən danışıram. Gedib indi özünə salon açanlar var. Xəbərim var. İş görənlər var. Hər əsi bir özünə sponsor tapıb, salon açdırıb. Demir ki, mən Nigarın əlindən su içmişəm. Onlardan da xəbərim var. Yəni, Nigar xanım, özdəki salonunda elə gözəl bir abuhava var ki, gəlirsən, belə keçən sənə kofi, çay təqdim edirlər. Adamdan elə rəftar edirlər ki, adama xoş gəlirlər ki, sanki belə bir rahatlıq tapırsan. Özünə gəlir. Həmi belə zahirən gözəlləşirsən, həmi də istər-istəməz daxilən gözəlləşirsən o salondan çıxanda. Peşəkardır, ona görə. Bəli, çünki özü o abuhavanı artıq Nigar xanım özü yaradıb ki, işçiləri də insanları elənçi yanaşırlar. Peşəkardır. Qalmaqala qalanda, valla, heç vaxtı qalmaqal insan olmamışam. Sadəcə olaraq, sözüm olanda deyirəm. Yəni, siz də mənə elə gəl ki, eləsiniz. Sözünüz olanda deyirsiniz. Bax, bir açıqlama verdiniz. O, mən də ona münasibət bildirmişdim. Elə dostumuz Tarix Əliyevin verilişində. Bir açıqlama vermişsiniz. Ailə söhbəti edin, onu qabartmaq istəmirəm. Bəzən, baxın, Nigar, bilmirəm, indi fikrimi təsdiq eləyir. Bəzi şeylər var ki, onları bəlkə demək lazım deyil. Var elə şeylər. Sadəcə olaraq mən o dediyiniz məsələni... Yəni, o dediyiniz sizə nə qazandırdı ki? Qarşımda, keçmiş həyat yoldaşımın eyni tipini gördüm qarşımda. Hisslərimə hakim olmayan bir moment idi. Elə bir ki, sanki o həyatı təzdən yaşadım deyə özümdən asılı olmayan. Yəni, mən onu istəsəydim demək, artıq belə biz çıxmasın. Neçə il ayrılmışam mən, 28 il bundan qabaq ayrılmışam. Yəni ki, bu 28 ilində bir, haradasa bir, belə pis çıxmasın, bir 15 ilini bəlkə də bu sahədəyəm, deyərdim onu. Bəlkə də 15 ildən də çoxdur, fikrimdən də çıxıb. Amma son vaxtlar populyarlaşmışsınız. Dəl, son vaxtlar populyarlaşmışsınız. Seriala çəkildiniz, serialdan sonra populyarlaşmışsınız. Amma ki, istəsəydim, deyərdim onu, haradasa, efirlərdə çox olmuşam, verilişlərdə filan da deməmişəm. Sadəcə olaraq eyni şey, eyni... Məncə yanlış etdiniz, onu heç deməyin bir... Məncə heç yanlış etmədim, Rövşanə xanım. Yəni, o deyir, axan su deyir, haradasa bir yerdən çıxmalıdır. Amma nə verdi sizə ki, onu demək? Mənə heç nə vermədi, sadəcə olaraq... O şey, əgər sizə heç nə verməyəcəksə və kütləyə, kütlə demək, üzr istəyirəm, insanlara, cəmiyyətə bir mesaj ötürə bilməyəcəksinizsə? Mesaj ötürdüm mən, biləsiniz də mesajı yox. Düşüncənizlə. Mən mesajı ötürdüm ki, sən demə, belə mənim vəziyyətimdə olan çox xanımlar var. Bəziləri də illərdir mənim kimi, bəlkə də, onu sular deyə bilmirlər. Bilsiniz necədir? İnsan ayrılandı ümumiyyətlə hər bir qadın, belə deyim də, yəni gəlin bundan başlayaq, həqiqətən gəlin belə də düz üzünə baxaraq deyək ki, ayrılandı çox bir insanlar xanımı başlayırlar haradasa qınamaq. A, niyə ayrıldı, dözəydi, filandı, bəli, dözmək lazımdır. Mən də həmişə deyirəm, özünüz bilirsiniz ki, Tolikin verilişində, Tarix Əliyevin verilişində sosial ekspert kimi oturan, mən də deyirəm xanımlara ki, problem var, döz. Döyər səni, söyər səni, nəsə içər gələr, nə bilim, nəsə çəkər gələr, dözməlisən, sən onu qadın olaraq sığalla bir yola gətirməlisən. Amma bəzən həyatımızda elə bir şeylər olur ki, biz ona dözə bilmirik. Birincisi, ona hər bir insanın
aslı deyil o, kadındır ya kişidir, bir gururu var, bir özünə görə, yani ki, heç kim namusunu, qeyrətini nə kişiyə görə, nə qadına görə saxlamır. Öz namusu, qeyrəti var və elə şeylər var ki, artıq sən onu yani götürə bilmərsən, mən onu götürə bilmədim. Bəlkə də tamaşaçı mənə baxanda, bilirsiniz necə, tamaşaçıda bir şey var, çox sevirəm tamaşaçımı. Tamaşaçım olmasaydı bu günləri mən olmazdım. Belə deyim də. Amma daha çox yaradıcılıqdan çox, bax bu söz söhbətlə Nəzəkət xanım yadda qaldı, təəssüf eləyirəm ki. Yox, mən onu deməzdim. Yox, indi mən bir pəncərədən baxıram, yenə də deyirəm, mən görürəm də. Nəzəkət xanım deyəndə o dediyiniz söhbət, o aktrisa ilə münasibət, amma sizin geçən rollarınız var, çəkilmiş filan. Mən elə gəl ki, özünüz özünüzə bir quyu qazdınız, nə baxımdan, nigər. Bu söz söhbəti gətirdiniz, yaradıcılığınız qaldı kənarda. Hansı ki, sizin yaradıcılığınız var, işiniz var. İşim də var, davam dedirəm işimi. Mənim davam dedirəm işimi. İşimi mənim davam edəcək artıq tələbələrim var, hansılar ki, bugünkü gündə seriallarda çəkilirlər. Mikrofon. Rövşənə, sən baxdığın tərəf, öz tərəfində yanlış düşünmürsən. Sadəcə olaraq bizim dəyərli aktrisamızdır. Bu yaşadığı bir travmanı, nəyə deyir səmimiyyətə hər şey dayanmalıdır. Elə xanımlar yaşayırlar ki, evdən xanımlar. Yaşadığı bir travmanı çılpaqlığınla, danışmağı ilə, yəni baxın, yenə də ayaqdadır, yenə də yaşam həvəsi var, yenə də işinin başındadır, yıxılmır. Və onu anlatmaq istəyir ki, yəni bunları yaşayaraq. Xanımlar güclü olmalıdır. Və bəzi xanımların güclü olmağına bir mesajdır ki, bax görürsünüz, mən devam elədim bu günləri, ayaqdayam, bir şəkildə idarə elədim həyatımı demək istəyir. Mən hərə bir pəncərədən baxsa yaxşı da. Aşırı səmimiyyət axı insan özünə ziyan vurur. Ziyan vurur, amma bəzən də bizim tamaşaçılarımız rengen kimi o qədər gözəl tanıyır hər kəsə. İstəyir aktrizamızı, istəyir yanlış danışanı, siz dediyiniz kimi ucuz danışan aktrisalarımızı çox gözəl tanıyır və qınaqda çox olanda bilin ki, o qınağın içində doğrular var. Yəni, insanın gördüyü tərəzi, tamaşaçının gördüyü bir də tərəzi daha önəmlidir. Bəzən o ucuz, insanlara lazım olmayan tərəfləri aşılayanda heç kim onu istəmir eşitmək. İndi bizim xanımın da o yarası qopmuş kimi deyim, elə bil situasiyadan özünü o səhnədə gördüyü üçün fikirləşib ki, yəni bu bir mesaj kimi, yəni belə olmayın, yıxılmayın, məndə də bu şeylər yaşanmışam və bir də ki, ayıblayıbdır. Məncə, mən öz payıma deyirəm, ayıblamışsınız ki, yəni belə şeylər eləməyin, qadına bunu yaşatmayın. Dostlar, mən düşünürəm ki, səhnənin efirin bir çərçivəsi var, mən belə düşünürəm. Çox verilişlərində çərçivəsi yoxdur. Çox verilişində çərçivəsi yoxdur. İndi insanın özünün bir səhnədə olur. Bilsiniz necədir, Rövşənə xanım, orada veriliş sosial verilişdir və xanımlar, bəylər öz problemlərdə, özellikle ki, ən çox ailə problemlərdə və ən çox da belə deyim, əfsuslar olsun ki, bugünkü gündə mən istəməzdim cəmiyyətimizdə bu problem olsun, amma ki, evli xanımlar artıq ərlərinə xəyanətlənir, gəlirlər. Bilsiniz nə qədər çoxalıb, yəni evli xanım ərində xəyanət edir. Haradasa kişinin xəyanətini biz başa düşə bilirik. Niyə başa düşürsünüz ki? Başa düşmürəm, yox. Heç də başa düşmürük. Yox, mən başa düşmürəm və onu bağışlamaram heç vaxtı və bağışlamamışam da. Bağışlamamışam da. Amma deyərik ki, bu kişidir də haradasa bunu. Amma xanımın, evli xanımın ərinə xəyanət etməsi bu artıq faciədir. Bu bilirsiniz nədir? Faciənin də belə betəridir. Ona görə elə xanımlar gələndə bir də görürsünüz ki, baxırsan ki, xanımdır, gəlib əyləşib. Evdar bir xanımdır, haradasa kəndin bucağın birində ərinə xəyanət eləyib. Deyirəm ki, qızım hansı günü və bu xəyanət eləyirsən sən? Yəni, bunu niyə eləyirsən? Və onlara biz başa salırıq ki, yəni ərdir, ərin pisdir filan, ərin pisdir boşan. Boşan, və sonra. Boşan, boşan sonra get, nə istəyirsən elə, yenə də əxlaqsızlıq eləmə, yenə də get bir ailə qur və yaxud otur başı aşağısa evlatları böyüt də. Ona görə mən onu deyəndə açığı, mən xanımlara bayaq Nigar xanı vurğuladı ki, mən bir mesaj ötürmək istədim ki, insan, qadın tək də evlatlarını böyüdə bilər. Yetər ki, o evlatları sən əxlaqlı, düzgün, tərbiyəli. Nigar xanım mənim qızımı tanır. Oğlumu tanımır, amma qızımı gözəl tanır və bilir ki, necə tipdə bir qızdır, necə tipdə bir insandır. Yəqin ki, özü də danışa bilər Günel haqqında. Amma ki, xanımlar var bu dəqiqə, onlar o dərdlərini içində saxlayırlar və onu deyə bilmirlər. Çünki bilirlər ki, qınaq. Misal üçün, insanlar baxırlar bizə efirdən, aktrisadır. Okey.
aktrisa kimi baxır, a, gözəl rollar var, ama bunun heç bir dərdi səri yoxdur. Amma içimizdə o qədər dərd var ki, biz bəzən o deyir, həyat sənə deyir, güldürəndə gülürsən, hünərin var, ağladanda gülür. Biz o ağlamaqdan artıq gülürük və özümüzün gülməyimiz bir yana biz tamaşaçını gülməyə çalışdırır. Aydın da, Nigar, nəsə demək istəyirdin boşanma məsələsi ilə bağlı? Mən boşanma deyəndə, ümumiyyətlə, nə qədər çoxalıbsa da, nə qədər də evliliyi artır, amma hər xanım da özünə cəsarət toplayıb, öz güvəni ilə öz ayağı üzərində durmur ki, o gedə biləcəyi elə statusda olan kişini də rahat göndərsin. Axı, getmir də, hər xanım da cəsarətli deyil onu göndərsin. Göndərmə formasını bilmir. Və o, üzr istəyirəm, psixoloji problemi olan kişi də rahat da getmir. Ya evlad asıllığını bəhan eləyir, ya əlindən alır, verməyəcəm deyir. Yəni, qadınlarımızın bir çoxu kölədirlər. Gəlin, bunu da qəbul eləyək də. Yaxşılarımız da çoxdur. Pislərdən heç danışmayaq, pis həmişə olub olacaqdır. Amma bizim çox dəyərli, fədakar, zülüm çəkən qadınlarımız var. Elə rayonlarımızda da, elə şəhərlərimizdə də, bax, o dəliyə, o ağılsıza, o ləyaqətsizə dözür. Bir evdə onunla yaşayır və çürüyür. Artıq bir çox da xəstəliklər qazanırlar. Və bunların səbəbkarı idarə edici kişidir. Sən onu istədiyin kimi çox böyük pullardan saxlamasan da, ən azından ona iki kəlmə çox şirin sözü deyib, gözəl sözü deyib evdən çıxarsan, dünyanın ən gözəl gözəlliklərini evladıva da, sənə də ətrafında olan sənin qohumlarıva da yaşadar. Qadınlarımızı məhv eləyir bizim bəzən, çox kişilərimiz. Ona görə də bir şuurdan deyir, birdən söz deyərəm qudurar, birdən söz deyərəm başından yekə hərəkət eləyər. Sən onu niyə elə baxırsan? Bir dəfə də gözəl söz deyir, pul deyil ki hər şey. Gör o sənin üçün nə xarikələr yaradır, evin içində, yeməyində də, içməyində də, gözəl sözünə də. Hər şey sevgiyə bağlıdır. Sevmirsənsə, nə özü şəhid eləyib ona dözürsən, ay kişi, və yaxud da qadını dözdürürsən. Bu səfər qadınlarımız da psixoloji gərginliyindən bilmədən hərəkət eləyirlər bəzən. Deyirsən, ay Allah, bunun əri ola, bu nə hərəkəti? İnanın ki, onun həkimə ehtiyacı var. Ona baxmayın elə normal qadın kimi. O anormal vəziyyətə düşüb, artıq başını itirib bilmir neynəsin. Budur dərdimiz. Yəni, bəzən bunlar da bir yargılayanda bu tərəfinə də baxın da. Amma sizə deyim, Nigar xanım, sizin sözünüzə qüvvət. Biz burada bilirsiniz problem nədir? O psixoloji problem və yaxud kişilərin qadınına qarşı o negativ, belə deyim də, yanaşması. Ən çox problem evdə həmin o kişiyə tərbiyə verən valideynlərdədir. Çox doğrudur, o da bir ayrı mövzudur. Ayağa mövzudur, üç nöqtə qoyaq, hələlik bir ifa alaq Teymurda. Teymurda çox danışmaqın arası yoxdur. Mən peşəmdən kənar çox danışdım. Bayağıdan kişilərdən danışırıq, Teymur da bir fikir desin. Gəl, İfali, biraz səni dikərsin söhbətimiz, hələ vaxtımız var, danışacaq. Ay, bravo, bravo, Teymur Süleyman Bəyli, super, super. Elə Nəzakət xanım deyir ki, toyda görmüşsən, deyirəm, görmüşəm, super toy aparırlar, Teymur. Əla. Bax, sənətin özü də bugün, Teymur, elə bir sanki bir elitar mədəniyyətin. Yəni, bayağı mahnılar olur da toyda. Yox, bayağı, Teymur gəlir, ümumiyyətlə, bayağılıqdan hiç söhbət gedə bilməz. Yox, onu demirəm. Bunların ansambli olan toyda, Teymur gəlir, bayağı mahnılar olmur da. Yəni, elə gözəl toy keçir ki, təbii ki. Popülar elitar mədəniyyət. Bir də var, bugün bu, belə deyək də, kütləvi. Hə, elə bozbaşın da adını çıxardıblar belə, amma elə tordan elə ucuz eləyiblər gül kimi yeməyi. Yəni, artıq 200-səyə doğru, hər sahədə var o. Makyajdan tutmuş, geyim tərzindən, sənətə, aktrisalıq, zövqə bağlıdır. O günləri bir tanış qız var bizdə, çox gözəl qızdır. Makyajsız qız kukuladır da. Bir dənə ona makyaj eləmişlər, mən də belə deyəmişəm, belə baxıram qıza da, deyirəm, bu niyə belə, günəri deyirəm, amma nə olur, deyirəm, bu qız axı gözəl qızdır, bunu kim belə eybəcər eləyib, o qədər belə, deyim ki, makyajı çox eləmişlər, çox da deyildi. Hindistan gözəlində çevirlər, eybəcər bir hala salırlar, bir vizajist var adını çəkməyib, kimi bəzir özünə oxşadır hamısını, gözlər, eyni, elə baxıram, deyirəm, hə, eyni, eyni, baxırsan, Nigar deyərəm efirdən sonra, hamı özünü oxşuyur. Baxanda ayıra bilmirsən ki, bu vizajlı ustasının özüdür, yoxsa bunun müştərisidir. Zövq necə formalaşır, əzizim, bayaqdan bax danışır, təhsiləmə bağlıdır, beynə, intellektə, dünya görüşə, nəyə bağlıdır ki, dediyimiz o elitar mədəniyyət forması və bir də belə də kütləvi və dediyimiz o bozbaş sayağı. İnanırsınız, mən nə bu mövzuda spesiyam, nə bu qalma-qal mövzuda, nə deyə bilərəm. Ona görə rahat danışa bilmirsən, yoxsa? Yox, mən inanırsınız ki, mən, bəli, rus dilliyəm, rus sektorda oxumuşam məktəbdə.
Ama inanın ki Rus dilinde de olsaydı veriliş, ben hele Rus dilinde de çok danışan değilim. Çok istedadlısan, doğrudan çok istedad. Çok güzel ürün var, ruhun var. Ve işinin... Bir sənətdədir. 50 dənə yerə bölünmür. Həm saksafon, həm gitara, həm qarmon. Yox, inanın ki, bölünürəm. Çünki mən tək saksafonda, saksafonla bağlı deyil kariyeram. Mənim studiya işlərim olur, öz studiyam var. Başqa musiqi alətində də ifa eləyirsən? Bəli, zərb alətlərində də ifa eləyirəm. Elə mi? Nə maraqlı. Piyanoda da ifa edirəm. Aranjmanlar eləyirəm. Yox, onu bacarırsan başqa bir şeydir. Amma toylara daha çox saksafon mu? Yox, mən saksafon ifaçısıyam. Amma studiyada, studiya şəraitində mənə piyanoda, yəni ki, indi özünüz bilirsiniz ki, bütün aranjmanlar, yəni ki, kompüter vasitəsilə yığılır və siz piyanoda həm baraban, həm gitara, həm akordeon, həm bütün lazımlı elektro səslərdən istifadə edirsiniz. Ona görə də bu bacarmaq lazımdır. Çox şaxəli yaradıcılıqdır. Nigar, nəyə bağlıdır səncə? Bax, peşəkarsan səndə. Bu insanın üzünə, simasına, obrazına baxanda, ağzını açmasa belə, artıq o elitarlıq, kübarlıq simasından, üzündən, obrazından tökülür. Nədir bu? Bizim çox nəyə bağlıdır dediyin kökdən və genetikadan asılıdır. Bu birinci növbədədir və çox gözəl Nəzakir xan dedi ki, ailədən gələn bir kültür var. Burada anadan, atadan, babadan, nənədən və böyüyəcəyin bir kültür, tərbiyə, sənə verilən doğrular və olmazları da anlatan bir ailə olmalıdır başdan. Ola bilər olmasın. Ola bilər elə bir ana var ki, heç vaxt danışmıyor bir evladıyla. Amma çox mükəmməl bir, o dediyin elitardır, cəmiyyətdə özünü aparmaqdır, insanlara doğru tərəfdən bağlıdır. İntellekt, beyin, intellekt. Və mütləq şəkildə doğrudur. İnsanda eğitim çox önəmlidir. Çox eğitim, təhsil çox vacibdir. Yenə deyim, bir kitab açmaq, bir şeyi doğru yargılamaq, doğrunu analiz eləmək. Yəni, həyatda yaşama formulu üçün çox az şeylər lazımdır. İnsanın oxumağı təhsili. Əgər bir insan gözəl təhsil alıbsa, bünövrəsi çox gözəl qoyulubsa və o uşaq artıq bir kitabı, bir fənni çox gözəl sevirsə... Artıq beynin zəkası var deməkdir. Mən təşəkkür edirəm dostlar, təəssüf edirəm, yekunlaşdı vaxtımız. Teymur, bir ifada sizdən alacağım. Uğurla arzu edirəm, Nigar, əzizim, cansa. O gün olsun, növbəti dəfə gələndə, 2 aydan sonra da ana olursan, Allah qoysa. Mamaşı kimi sənə çağırır, inşallah, mənim Nigarım, əzizimdir, canımdır Nigarım. Sağ salam. Nigar, uğurlar, Nəzəkət xanım, sizə uğurlar, bayramınız mübarək, qarşıdan gələn Novruz bayramı sizə dişərli. Tüm xalqımızı təbrik edirik. Teymur Süleyman Bəyli, Nigar İbrahimova, məşhur vizajistimiz, canım gözüm, Nəzəkət xanım, Məmmədova, aktrisamız, gözəl aktrisamız, Nurşican olacaq bizim verilişimizdən sonra, Amir Xəlilin isə gəldən uşağına, Nurşicandan sonra baxacaqızı bu çəkdir.